Salamlar, kanal izləyicilərimiz. Masazır qəsəbəsi 6 nömrəli məktəb tərəfdə, həm 569 nömrəli marşruta yaxın, həm də 6 nömrəli məktəb tərəfdə yeni bir gözəl təmirli, 5 otaqlı Kupçalı həyət evimiz satışa çıxıb. Həyət evinin daxili ilə sizlərə tanış edim. Gördüyünüz kimi bura həyət yanı sahəsidir. Avtomatik şarj qapısına qədər quraşdırılıb. Qeyd etdiyim kimi 5 otaqdan ibarətdir. İpoteka yararlıdır. Həyət evinin daxili ilə sizlərə tanış edim. Həyət evimiz gözəl zövqlə təmir olunmuş həyət evlərindən biridir. Koridor və mətbəx stipoldan ibarətdir. Solda qonaq otağı yerləşir. Gördüyünüz kimi çox gözəl bir şəkildə təmir olunub, qoşa daşdır. Birinci mərtəbədə yerləşən sanitar qovşaq. Mətbəx. Və birinci mərtəbədə yerləşən yataq otağı. İndi isə ikinci mərtəbədə olan otaqlarla tanış edim sizi. Eyvanı da var. İkinci yataq otağı. Və son olaraq üçüncü yataq otağı. İkinci mərtəbədə yerləşən sanitar qovşaq. Qeyd etdiyim kimi 5 otaqdan ibarətdir. Kupçalıdır, ipoteka yararlıdır. Real alıcı ilə də qiymətdə razılaşmaq olacaq. Ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.